Aprilin 30-u saat 20:55-də Ermənistan silahlı qüvvələrinin bölmələri Dövlət sərhədinin Basarkəçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsinə yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyliq yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqelərini iriçaplı silahlarla natəşə tutub, bu barədə Müdafiə Nazirliyinə xəbər verilib. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, şəxsi heyət və texnikamızda etki yoxdur. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti isə bölmələrimizin tam nəzarəti altındadır.